Salam. Ermənistan hakimiyyəti müharibənin davam etdiyi 44 gün ərzində öz xalqını bütün cəbhə məlumatları ilə bağlı aldatdı və sonda Ermənistanda faktiki siyasi böhran yarandı. Ermənistanın müharibədəki məğlubiyyəti xalqda etirazları artırdı və bunun üzərinə həm də Ermənistan hakimiyyətinin yalanları ilə bağlı narazılıq gəldi və artıq Ermənistan hökumətinin özündə qorxmalar başlayıb. Biz bu məsələləri müzakirə etmək üçün studiyamıza millət vəkili Ülvi Quliyevi dəvət etmişik. Ülvi müəllim, xoş gəlmisiniz. Ülvi müəllim, əvvəlcə gəlin bu Ermənistandakı vəziyyətlə bağlı danışaq. 44 gün Azərbaycanın uğurlu əks həmlə əməliyyatı davam etdi və Ermənistan hakimiyyəti cəbhə məlumatlarında həm Hadrutla bağlı, həm Şuşa ilə bağlı xalqı sona qədər aldatdı və artıq məğlubiyyətdən sonra xalq hər şeyi dəqiq bilməyə başladı. Təşəkkür edirəm dəvətə görə. Mən də sualınıza cavab verməmişdən əvvəl Milli Dirçəliş Günü münasibəti ilə hər kəsi təbrik edirəm, öz xoş arzularımı çatdırıram. Çox sağ olun, sizinlə bayram. Çox sağ olun. Demək, qeyd etmək istəyərdim ki, bəli, ümumiyyətlə Ermənistanın hər zaman siyasi hakimiyyəti öz ideologiyasını, siyasətini yalanlar üzərində qurmuşdur. Uzun illər biz bundan əvvəlki vaxtlara baxsaq, görərik ki, hər zaman onlar özlərini yazıq, məzlum, əzilmiş, incidilmiş bir xalq kimi, millət kimi bütün dünyaya informasiya yaymışdılar. Onlara havadarlıq eləyən dövlətlərin informasiya məkanından hər zaman bu istiqamətdə istifadə eləmişdilər. Və bu 44 gün müddətində də çox ciddi müharibə ilə yanaşı, təbii ki, informasiya müharibəsi gedirdi. Və bu informasiya müharibəsində də demək olar ki, onların hərbi siyasi hakimiyyəti baş nazirindən tutmuş prezidenti, müdafiə nazirləri, müdafiə nazirinin sözçüsü, xarici işlər nazirləri, demək olar, bütün rəhbərliyi hamısı yalan informasiyaları yayırdılar. Bilirsiniz ki, müxtəlif layihələr hazırlanmışdı Telegram kanallarında, erməni əsilli Rusiya vətəndaşlarının rəhbərliyi altında Vargonza layihəsi, buna misal göstərmək olar. Və bunlar müxtəlif yerlərdən, Hadrutda, Şuşada çəkilişlər aparırdılar. Və doğrudan da bizim qələbəmizi, bizim uğurlarımızı inkar edirdilər. Az qala belə bir fikir yaradırdılar ki, Ermənistan hərbi qüvvələri Bakını artıq Bakıya yaxınlaşıblar. Yəni, tamamilə yanlış bir fikirlərlə, mən düşünürəm ki, bu fikirlərdə onların insan resurslarına olan böyük ehtiyacları var idi. Onlar məhz erməni gənclərini cəlb eləmək üçün, bax, belə yalanlar danışırdılar və ona görə də öz daxili auditoriyalarında öz hakimiyyətlərini qoruyub saxlamaq üçün özlərini sığortalayırdılar. Həmçinin bizdə qorxu, panika yaratmaq üçün bax, bu fikirləri, bu informasiyanı geniş istiqamətdə bütün sosial demək olar ki, mediada yayırdılar. Belə məlumatlar hətta yayırdılar ki, güya Azərbaycan ordusu, məsələn, Hadrutda şəkil çəkib çıxıblar. Yəni, belə gülünc informasiyalarla öz xalqlarını aldatmağa nail olurdular. Bəli, tamamilə doğrudur. Artıq bilirsiniz ki, indi müharibənin əsas qızğın o fazası, döyüş fazası bitdiyindən sonra biz daha dəqiq məlumatlar alırıq. Hadrutda bizim 30 xüsusi təyinatlı ilə 1500-dən çox erməni əsgərini demək olar ki, oradan darmadağın edib qaçırtmışdı. Həmçinin Şuşada da 400 nəfər bizim xüsusi təyinatlılar, bizim zabit əsgər heyəti 3000-dən çox erməni əsgərlərini darmadağın etmişdilər və bilirsiniz ki, çox yüksək ruh yüksəkliyi ilə, döyüş əzmi ilə, hətta yaralı əsgərləri öz çiyinlərində daşımaqla belə hücuma yəni keçmişdilər və böyük uğur qazanmışdılar. Qısa bir müddətdə şəhər dağıdılmadan şəhərdə yəni mülki əhaliyə heç bir belə deyək xələl gəlmədən bax bu torpaqları işğaldan azad etmişdilər. Düzdür, Şuşanın azad olunması əməliyyatı yəqin ki, hərb tarixində hələ bir də araşdırılacaq ki, bu Şuşanı Azərbaycan ordusu necə azad elədi və ermənilər özləri də təəccüblənirlər ki, Şuşanı Azərbaycan ordusu
alınmaz qala sayırdı onlar oranı, necə xilas elədilər? Çünki bilirsiniz, burada bir haqq-ədalət məsələsi var. Həm tarixi faktlar əsasında, həm beynəlxalq hüquq baxımından, həm biz əgər müqəddəs kitabımıza baxsaq, Quran-ı Kerimdə də Bəqərə surəsinin 190-cı ayəsində sizinlə vuruşanlarla vuruşun. Yəni, biz hər bir belə hansı prizmadan baxsaq, hansı bucaq altında baxsaq, haqq-ədalət bizim tərəfimizdə idi və ona görə bu bizim torpaqlarımızdır, öz dədə-baba torpaqlarımızdır və buna hər kəs, bütün Azərbaycanlı uşaqdan tutmuş böyüyə kimi bunu bilir, dərk eləyir və o istək, o yüksək ruh, o döyüş əzmi, bax, 400 nəfər zabit əskər heyəti ilə alınmaz qalanı, 3000-dən çox əskəri olan Şuşanı tamamilə qısa bir müddətdə ziyan dəymədən azad edə bilmişdilər. Bunun həm də bir səbəbi odur ki, erməni gəncləri Qarabağa bağlayan heç bir mənəvi bağ yoxdur. Bəli, tamamilə doğrudur. Onlar üçün ora yad yerdir. Amma bizim üçün doğmadır axı. Bəli, bəli. Mən hər zaman qeyd edirəm ki, yəni o torpaqlar özləri bax, bizim insanlar üçün darıxıb. Bizim insanlar o torpaqlar üçün darıxıb. Ona görə o ruh yüksəkliyi var, o döyüş əzmi var. Və deyim ki, artıq Azərbaycan ordusu əvvəlki ordu deyil, 90-cı illərin əvvəlki dövründə olduğu ordu deyil. Artıq bizim son illər Cənab Prezident İlham Əliyevin apardığı siyasət nəticəsində bilirsiniz ki, güclü iqtisadiyyat, güclü ordu istiqamətində böyük işlər görülmüşdür. Yeni müasir silahlarla silahlanıb ordumuz və bu silahların istifadə qaydaları ən yüksək səviyyədə, yüksək texnologiyalarla bağlıdır və yüksək hərbi hazırlıq keçmiş bir ordumuz var. Və bu məsələlər hər zaman deyiləndə olsun ki, beynəlxalq ekspertlər, bir çox bizi sevməyən xarici qüvvələr buna o qədər də ciddi yanaşmırlar. Amma bu döyüşlər göstərdi ki, həqiqətən də o deyilmiş ordudan da güclü ordumuz var və deyim ki, indi hərbi ekspertlər bax, bu məsələni, bütün bu hərbi gedişi müzakirə edirlər və nə cür yüksək səviyyədə bu 44 günlük müharibə aparılıb, o barədə hələ uzun müddət müzakirələr aparılacaq və danışılacaq. Ermənistanda artıq vəziyyət o həddə çatıb ki, artıq Paşinyan hökumətinin özündə də qopmalar başlayıb, istefalar var həm Paşinyanın parlament fraksiyasından, Xarici İşlər Naziri istifa verdi, Müdafiə Nazirliyindən istifalar var, hətta təhlükəsizlik orqanlarından istifalar var. Bunun sonunu necə görürsünüz? Sizcə Paşinyan hökuməti bu böhranın qarşısını ala biləcək mi? Mən düşünürəm ki, artıq orada çox ciddi ictimai-siyasi proseslər gedir. Sabitlik tamamilə pozulmuşdur. Bilirsiniz ki, onsuz da Ermənistan iqtisadiyyatı ilə güclü bir iqtisadiyyatı yox idi və bu müharibə 44 gün ərzində bu iqtisadiyyat tamamilə uzun illər lazımdır ki, bərpa olunsun və bütün hərbi infrastruktur dağıdıldı. Ermənistandan gələn alladılmış gənclərin bizim torpaqda müharibədə iştirakı ilə onlar darmadağın edildi və uzun müddət Ermənistanda demək olar ki, bu demografik vəziyyət çətin olacaq. Bir çox, belə deyə, əlillik almış gəncləri var. Bunlar gələcəkdə bu prosesdə daha özünü bir ucə verəcək. Deyim ki, Ermənistan Başnaziri öz kabinetindən idarə edə bilmir. Artıq müxalifət liderləri, bütün müxalif qüvvələr, Ermənistan xalqı öz narazıçılığını bildirir. Siyasi, ictimai-siyasi sabitlik pozulmuşdur, istifalar baş verir və bilirsiniz ki, onların bax, yalanları bu 44 günlük müharibədən sonra özləri bütün yüksək səviyyədə etiraf elədilər ki, müharibənin birinci günündən biz anladıq ki, biz tamamilə Azərbaycan ordusu qarşısında çıxılmaz vəziyyətdəyik. Və onlar öz yalanlarını bir daha etiraf elədilər. Və düşünürəm ki, bu vaxta bağlı olan bir məsələdir. Paşinyan hakimiyyəti mütləq getməlidir. Yəni, bu başqa cür mümkün deyil. Siz də xatırlatdınız, Paşinyan artıq xalq inqilabı ilə hakimiyyətə gələn inqilab lideri indi bunker liderinə çevrilib. Ölkəni faktik olaraq bunkerdən idarə edir. Düzdür, dünən parlamentə gəlmişdi, amma əsasən onun günü gizlənməklə keçir. Xalqın içərisində çıxa bilmir və burada bir paralel aparmaq məcburiyyətindəyik ki, dünən Azərbaycan prezidenti
Azərbaycanın işğaldan azad etdiyi torpaqlara nə qədər riskli və təhlükəli olsa belə getdi, xalq onu sevgi ilə qarşıladı. Bəli. Və biz görüntülərdən də görürük ki, prezident öz torpaqlarımızda necə ürəklə, necə sevgi ilə və necə cəsarətlə səfər edir. Bəli, tamamilə doğrudur. Dünən biz də bəzi kadrları görə bildik. Cənab prezident və birinci elə kadrlar indi nümayiş olunur ekranda. Birinci vitse prezident Mehriban xanım Əliyeva ilə Füzuli və Cəbrayıl rayonlarına səfər etdilər. Onlar həm hər iki şəhərə, həm də rayonu Xudafərin körpüsünə və rayonun bütün ərazilərinə baxdılar və canlı olaraq bir daha erməni faşizmini istər bizim daxili auditoriya, istər dünya ictimaiyyətinə çatdırırlar ki, bax, bütün məktəblər, bütün evlər, bütün xəstəxanalar, bizim mədəni, tarixi abidələrimiz erməni faşizmi tərəfindən darmadağın edilib. Və ona görə bilirsiniz ki, cənab prezident bununla bağlı sərəncam imzalayıb, dövlət komissiyası yaradılıb ki, dəyilmiş bütün o ziyan hamısı hesablanmalıdır və onları beynəlxalq məhkəməyə verməliyik və təzminatlar tələb eləməliyik. Və bununla yanaşı cənab prezidentin 29 oktyabrda imzaladığı fərman, yəni işğaldan azad olunmuş ərazilərdə müvəqqəti xüsusi idarə etmənin tətbiqi ilə bağlı fərman çox vacib fərmandır. Hələ müharibənin belə deyək, qızğın fazasında bu fərman imzalanmışdı. Torpaqlarımız işğaldan azad olunduqca orada mərkəzi və yerli icra hakimiyyəti orqanlarından ibarət əməliyyat qərargahları, komendantlıqların yaradılmasını nəzərdə tutan bax bu fərman, həmçinin digər infrastruktur layihələrin, istər kənd təsərrüfatı, istər rabitə və s. digər orada infrastruktur layihələrinin həyata keçirilməsi ilə bağlı bütün ilkin tədbirləri həyata keçirməyə başlamışdılar. Bu nəyi göstərir? Bu onun göstəricisidir ki, əsasən bu torpaqlar bizim dədə-baba torpaqlarımızdır. O torpaqların hər birində bizim şəhidlərimizin qanı var. O bizim üçün müqəddəsdir. Düşünürəm ki, orada bizim ana-bacıların, dədə-babaların, evladların, nəvə-nəticələrin yaşaması, bax o şəhidlərin ruhunu da şad edər. Və cənab prezidentin Mehriban xanımla ora səfəri bir daha göstərir ki, və onların hansı səviyyədə, necə alqışlarla qarşılanması Azərbaycanın bu 44 günlük müharibədə uzun illər hər kəsin arzusu olan bu qələbəni, bu uğurun təcəssümü idi. Ki, ən yüksək səviyyədə, bax, Azərbaycan xalqı üçün bu bir bayram idi ki, Ali Baş Komandan səfər edib və onun rəhbərliyi altında ordumuzun əldə elədiyi, bax, bu qələbə, bu uğur hər kəsi sevindirir. Və Ermənistanda, Azərbaycanda baş verən hadisələr müqayisə etdikdə məğlub və qalib liderin kim olduğu tam açıq aydın görünür. Bayaq dediyimiz kimi də bu bunker lideri və Prezident İlham Əliyevin işğaldan təzə azad olunmuş ərazilərə səfərləri. Prezident yolda avtomobili özü idarə eləyə bir məsələyə toxundu ki, bu bizim təkcə torpaqlarımızın işğaldan azad olunması hərəkatı deyildi. Bu həm də bir erməni faşizminin qarşısının alınması hərəkatı idi və dünyanı bu fəlakətdən, bu bəladan xilas eləmək üçün aparılan əməliyyat idi. Bəli, tamamilə doğrudur. Burada iki məsələ var. Bu, həm biz işğal olunmuş torpaqlarımızı azad edirik, həm Cənubi Qafqazda sülhün sabitliyin təminatını, həm də uzun illərdir ki, böyük erməniliyi ideologiyasını bax, qısa bir müddətdə, 44 gün müddətində darmadağın etmiş olduq. Bilirsiniz ki, hər zaman Ermənistan ziyalıları, onların hərbi siyasi rəhbərləri, bundan əvvəlki rəhbərləri də hərbi cinayətkarlardır. Onlar istər Xocalıda törətdiyi bütün qətliamlar, onlar bütün bizim ərazilərimizin, mədəniyyətimizi, tariximizi bayaq da qeyd elədim. Bütün xəstəxanalar, infrastrukturlar hamısı dağıdılıb. Və bütün bax bu vəhşilikləri, bax bu erməni faşizminin dünyaya
göstərmək, nümayiş etdirmək üçün bizim hər birimizin qarşısında böyük bir məsuliyyət, böyük bir vəzifə var. Biz gərək bax, bu işlərdə fəal olaq. Bütün gənclərimiz, gənclər təşkilatları, qeyri-hökumət təşkilatları, millət vəkilləri, bax, bu istiqamətdə informasiya müharibəsi davam etdirilməlidir. Və cənab prezidentin həm 10 noyabrda bəyanat imzaladıqda 5-ci maddə ilə bağlı öz fikirlərini söylədikdə belə bir fikir söylədi ki, biz artıq aktiv döyüş fazasını bitirdik. Biz indi diplomatiyada və siyasətdə öz qələbəmizi möhkəmləndirməliyik. Eyni fikri hospitalda yaralılarla da görüşdü. Cənab prezident bu fikri vurğuladı. Bəli, biz Türkiyənin mənəvi siyasi dəstəyini heç cür dana bilmərik. Ən yüksək səviyyədə bizə qardaş dövlət olan Türkiyə mənəvi siyasi dəstək verdi. Düşünürəm ki, bu dəstək yenə də davam olunacaq və biz çalışmalıyıq ki, bax, bu aktiv fazada bax, bu vəhşilikləri, bu vandallıqları bütün dünya ictimaiyyətinə çatdıraq və çalışaq ki, diplomatik, siyasi qələbələrimiz daha da möhkəmlənsin. Mən özüm noyabrın 6-sında Füzulidə görmüşdüm. Dürən prezident də bildirdi. Cəbrəlidə də bu cür vəziyyətdir. Mən Füzulidə görmüşdüm. Bütün tikilləri dağıdıblar. Yalnız bir hərbi hissə tikiblər. Cəbrəlidə də həmin vəziyyət idi və Azərbaycan ordusu təsəvvür edin ki, Füzulini işğaldan azad eləyəndə bayrağımızı asmağa bina tapa bilməmişdilər və ermənilərin sonradan tikdikləri hərbi hissənin üzərində bayrağımız dalğalanmışdı. Yəni, heç bir tikili yoxdur. Və bu, prezidentin dediyi kimi, bu bir faşizmdir və bu faşizm bugün Kəlbəzərdə də davam etdirilir. Baxmayaraq ki, Azərbaycan humanizm nümayiş etdirdi və 10 gün vaxt daha verdi. Artıq müddət verdi oranın təhvil verilməsi üçün. Amma biz görürük, meşələri yandırırlar, ağaçları kəsib aparırlar, evləri yandırırlar. Və bu faşizm davam edir. Bəli, tamamilə doğru deyirsiniz. Bütün artıq bu görüntülər sosial mediada yayılmışdır. Demək, Kəlbəcərdə biz sülhsevərliyimizi, humanist olduğumuzu nümayiş etdirik. Bizim vaxtı ilə 90-cı illərdə Kəlbəcərin işğalı vaxtı bizim vətəndaşların oradan necə, hansı şəkildə... 10 saat vaxt verilmişdir, bəli, 10 saat. Qovulduqları hamısı göz qabağındadır. Amma onlara şərait yaradıldı ki, onlar oradan mülki əhali çıxardılsın. Amma baxın, ağaçları kəsirlər, heyvanları öldürürlər, təbii ki, evləri yandırırlar. Demək, bu evlər onların deyil. O evlər onlara məxsus olsaydı, onlar heç vaxt o evləri yandırmazdılar. Mən bir Rus ordusunun 40-cı illərdə finlərin ərazilərini zəbt etdiyi vaxtı belə bir yazıya rast gəldim ki, orada qeyd olunur ki, insanlar öz evlərini tərk edirlər və bir yaşlı kişi ilə qadın evi tərk edəndə qadın qayıdır, gül götürür, evdəki gül qabına qoyur. Əri soruşur, sən niyə belə elədin? Deyir ki, bu bizim evimizdir və qoy bura kim gələcəksə görsün ki, burada insanlar yaşayır, burada layiqli insanlar yaşayır. Bax, mən bu misalı çəkməklə qeyd eləmək istəyirəm ki, yəni Kəlbəcərdə tam əksidir. Tam başqa cür bir vəhşilikləri biz şahidi olduq. Yəni, təbiətə dəyən ziyan, meşələrin yandırılması, bu bir daha erməni vandalizminin, erməni bax, faşizm siyasətinin göstəricisidir. Ülvi müəllim, minnətdaram sizə. Çox sağ olun ki, gəldiniz və suallarımızı cavablandırdınız. Mən də bir daha sizi Milli Dirçəliş Günü münasibəti ilə təbrik eləyirəm. Belə, bizim qonağımız Millət Vəkili Ülvi Quliyev idi. Biz Ermənistanda baş verən hadisələr və Ermənistan hakimiyyətinin 44 günlük yalanlarının gətirib çıxardığı nəticələr, eləcə də bunkerdə gizlənmək məcburiyyətində qalan Nikol Paşinyan və Azərbaycanın hələ yenicə işğaldan azad olunmuş ərazilərinə ürəklə, cəsarətlə səfər edən Müzəffər Ali Başkomandan arasında müqayisələri apardıq. Sağ olun.